diqqət. Səsin robot səsi olması səbəbindən narazılıq etmisiniz. Qısa müddət ərzində robot səsini real insan səsi əvəzləyəcək və videoların keyfiyyəti daha da artırılacaq. Beləliklə, keçək məqaləyə, evdə dəfnə yarpağını yandır. 10 dəqiqə sonra baş verənlərə inanmayacaqsınız. Bunu niyə əvvəldən bilməmişəm deyəcəksiniz. Bu bitkidən təkcə yeməklərdə və turşularda istifadə olunmur. Həm də onu yandıraraq, pis qoxudan və rütubətdən də azad ola bilərsiniz. Dəfnə yarpağı epilepsiya tutmaları, stres, yorğunluq və yuxusuzluğu aradan qaldırmağa və qarşısını almağa qadirdir. Bu bitkinin təsirini hiss etmək istəyirsinizsə, bir neçə dəfnə yarpağını yandırın. 10 dəqiqə sonra otaqda gözəl bir qoxunun yayıldığını hiss edəcəksiniz. Yeri gəlmişkən, dəfnə yarpağı, uğur, qələbə təmizlik rəmzi sayılır. Bu sehirli xassəli bitki daha qədimdən istifadə olunur. Dəfnə yarpağı ilə müxtəlif ayinlər keçirilib. Arzuların həyata keçirilməsi üçün istifadə olunub. Necə deyərlər? Yatmış daşın altından su axmır. Ona görə də tənbəllik etməyəcəksiniz və bu ədviyyatın köməyi ilə öz istəyinizi yerinə yetirməyə çalışın. Bu dəfnə ağacı yarpağına arzunuzu yazın və yandırın. İstəyiniz mütləq həyata keçəcək. Əgər siz pozitiv olsanız, fikrin gücü möcüzələr yaradır. O sehrlə və sizin bütün arzularınızın çin olacağına inanın. Everybody's high.